Salam əz tələbələr. Mən Eldar Qardaşov. Master nömrə bir tədris mərkəzində həm ənənəvi, həm də onlayn şəkildə keçirilmiş ümumi daxil imtahanının birin ingiliscə imtahan suallarını izah edəcəm. Sizləri tanış eləyəcəm. Gəlin vaxt itilmədən başlayaq sualların izahına. 6 nömrəli test tapşırığında bizdən düzgün antonim cütlüyü istəyir. Yəni opposite, xəst mənalı sözləri. Variantları bir-bir araşdırsaq, A variantında to bear dözmək, dayanmaq, require tələb etmək. Bunlar antonim təşkil edə bilməz. A variantı getdi. B variantı to attack bir-birlə əlaqədə olmaq, bir şey bir şeylə əlaqələndilmək, çalmaq, to leave yüngülləştirmək, rahatlaşdırmaq. Bu da antonim cütlük təşkil edə bilməz. C variantında to include daxil etmək, to provide təmin etmək. Bu da eyni şəkildə, yəni C variantında uşaqlar antonimlik təşkil edə bilməz. Bu cütlükdə D düzgün cavabdır uşaqlar. To increase artırmaq, to reduce azaltmaq. Bir şeyi artıra bilərəm, ona uyğun həmin şeyi əks məna olaraq azalda bilərəm. D-də problem yoxdur. E variantında da to remind xatırlatmaq, to remain qalmaq. Bunlar antonimi təşkil edə bilməz. Cavab oldu D variantı. 7-ci sualda əvəzlik bölməsinə aid olan sualın düzgün cavabını bizdən istəyir uşaqlar. Cavablara baxsam, birinci tərəfdə bizdən qaydış əvəzliyi var. İkinci tərəfdə obyektal var. Qaydış əvəzliyi ilə bağlı nəyi bilməliyəm? Qaydış əvəzliyi cümlənin mübtədasından asılı olur. Əgər cümlənin mübtədası şir isə, məsələn, ona uyğun yourself yazaram. Z e idisə themselves yazaram. U dursa, məsələn, yourself də yaza bilərəm, yourselves də yaza bilərəm. I dursa, myself yazaram. Burda mənim cümlənin mübtədası you olduğu üçün ora ya yourself yazaram ya da yourselves yazaram. Ona görə dərhal A və C variantları gedər. 1-ci tərəfə uşaqlar, variantların hər biri uyğun gəlir. Baxıram 2-ci tərəfə. Xəbərdən və söz öndlərindən sonra uşaqlar obyekt halı istifadə olunur. Xəbərdən və söz öndlərindən sonra obyekt halı istifadə olunur. Bay da xəbər olduğu üçün mən özündən sonra obyekt halı yazmalıyam. Dərhal burada biz D variantını silməliyik. Çünki "they" şəxs əvəzlinin adlıq halıdır. Adlıq halı heç vaxt cümlənin ya ortasında ya da sonunda gələ bilməz. Adlı xal cümlədə mübtəda olur. Mübtəda mübtəda da ancaq cümlənin əvvəlində gəlir. Cümlənin ortasında mən adlı xal yaza bilmərəm. B və E variantı. Uşaqlar bura mən obyekt hal yazarkən mənə verilən birinci cümlənin tamamlığı vəsifəsindən istifadə olunan sözə baxmalıyam. Burda tamamlıq vəsifəsə istifadə olunan your clothes paltarlar cəm olduğu üçün eyni şəkildə ikinci tərəfi obyekt hal yazarkən cəmlik bildirən bir obyektal yazmalıyam. Məsələn B variantına ehtiyaca bilmərəm. İt təklif bildirir. Bir dənə qaldı E variantı. Do you usually buy your clothes yourself? Sən paltarları adətən özünmü alırsan? Or? Yoxsa do your parents buy them for you? Yoxsa sənin valideynlərinmi alır onları sənin üçün? Cavab oldu E variantı. 800 nömrəli test tapşırığında şular. Bizdən düzgün zamanın seçilməsini istəyir. Burda bizə zaman seçilməsində bay üstəgəl zaman bildirən söz zaman zərfi daha dərslə bizə kömək olacaq. Çünki bay üstəgəl zaman bildirən sözlərdə uşaqlar. Baxın, bay üstəgəl zaman bildirən sözlərdə 2 dana zaman seçə bilərəm mən. Ümumiyyətlə bay üstəgəl zaman bildirən sözləri görəcəksiz, 2 zaman seçməlisiniz. Ya keçmiş bitmiş zaman, yəni həd üstəgəl feilin 3-cü forması, ya da gələcək bitmiş zaman. Yəni shall will üstəgəl have üstəgəl felin 3-cü forması. Ya keçmiş bitmiş zaman seçməliyəm, ya da gələcək bitmiş zaman seçməliyəm. Məsələn B variantında was watching keçmiş davamedicidir, olmaz. Will be watching gələcək davamedicidir, olmaz. Have been watching indiki bitmiş davamedicidir. Have watched da indiki bitmişdir bizə ya lazım keçmiş bitmiş ya da gələcək bitmiş. Cavab oldu A variantı uşaqlar. Ümumiyyətlə belə deyim, A variantı gələcək bitmiş davaməci zamandır. Bizim keçmiş bitmişə, gələcək bitmişə dediyimiz qaydalar onların davaməci formalarına aiddir. Məsələn, bay üstəqə zaman bildirən sözlərdə gələcək bitmiş zaman yaza bilirəmsə, gələcək bitmiş davaməci zamanda yaza bilərəm. Keçmiş bitmiş yaza bilirəmsə, keçmiş bitmiş davaməci zamanda yaza bilərəm. Yenə necə ki A variantında gələcək bitmiş davamici zamanı yazıram. Cavab oldu A variantı. 9-cu sualda choose the correct interrogative sentence. Düzgün sual cümləsini istəyir bizdən uşaqlar. Sual cümlələrində ə, ümumiyyətlə sual cümlələri uşaqlar ikiyə ayrılır. Bir olur mübtədanın və mübtədanın təyininin sualı. Bir də olur digər cümlə üzvlərinin sualı. Mübtədaya və ya xot mübtədadan əvvəl gələn sözə mübtədanın təyini deyirlər. Bunlara sual verərkən biz mübtədanı və ya xot mübtədanın təyinini sual əvəzliyi ilə əvəz edirik, cümlənin qalanı olduğu kimi yazırıq. Qısacası belə deyim, mübtədaya sual verəndə köməkçi felə ehtiyac yoxdur. Mübtədanı sual əvəzən əvəz edirik və cümlənin qalanı olduğu kimi yazırıq. Məsələn, A variantında How many people do live in the Lake District? Nə qədər insan əböl ətrafı ərazilərdə yaşayır. Burda people cümlənin mübtədaısıdır, düzdür uşaqlar? People mübtədaıdır, have many də mübtədanın təyinidir. How many-yə sual verəndə, people-a sual verəndə köməkçi felə ehtiyac yoxdur. Çünki people mübtəda, have many də onun təyinidir. Amma A variantında do köməkçi felini yazıb. Olmaz. Mübtədayə sual verəndə köməkçi felə ehtiyac yoxdur. B variantında Birincisi uşaqlar, maçdan sonra cəmsim gəlməz. Maçdan sonra sayla bilməyisim gəlməliydi. People cəmsimdir. Bu bir səhv. Əgər people cəmdədirsə, bizim cümlənin xəbəri də cəmdə olmalıdı axı. Leaves yox, live olardı. Xəbəri təkdə veribdi. Bu da 2 səhv. B variantı da səhvdir. C variantında meəndən sonra cəmsim gəlir. Bəli, people cəmdədir, amma people cəmdədsə cümlənin xəbəri də cəmdə olmalıdı axı. Leaves yox, live olardı. C variantı da səhvdir. D variantında Maçıdan sonra cəm isim gəlməz. Maçıdan sonra sayla bilməyisim gəlməlidir. D variantı da səhvdir. E variantı uşaqlar düzgün cavabdır. Məndən sonra cəm isim gəlir. People cəmdədir. People cəmdə olduğu üçün mənim cümləm də xəbərdə cəmdə olmalıdır. Liyəcib xəbərdə cəmdə vermişəm. Sual cümlələrində mübtədanın sualıdır uşaqlar. Mübtədanı və yaxud mübtədanın təyinini sual əvəzliyi ilə əvəz edirəm. Cümlənin qalanını olduğu kimi yazıram. Burada məsələn have many mübtəlanın təyini sual əvəzinə əvəz eləyibdi. Nə qədər insan də göl ətrafı ərazilərdə yaşayır? How many people live in the Lake District? Y e variantı düzgün cavabdı. Yəni rahat bir sual idi. Yəni, düşünürəm ki, əksəriyyətiniz düzgün cavab vermişsiniz. 10 nömrəli test tapşırığında short answer bölməsinə aid olan bir sualdı. Xoşdur, short answer bölməsi indi sona yaxın keçiləcək mövzulardan biridir. Sadəcə ilkin məlumat verim ki, short answer bölməsində bizə belə bir cümlə verir və cümlənin cümldə fikrini tamamlanmasını istəyir. Əgər bizə verilən cümlə inkardadırsa, mən inkar şəkildə fikrimi tamamlamalıyam. Təsdiqlidirsə təsdiq şəkildə fikrimi tamamlamalıyam. Məsələn, bizə verilən cümlə əgər inkardırsa, inkarda mən, naizə, nor, ayzədən istifadə etməliyəm. Təsvitdədirsə, təsvitdədirsə so to as well also bağlayıcılardan istifadə etməliyəm. Baxıram ki, uşaqlar mənə verilən cümlə inkardadır, düzdür? Never. İnkardadısa mən ya nayzə ya nor ya da azdən istifadə etməliyəm. İnkar cümlədə so, to, as well also istifadə olunmur. Məsələn, A variantında Naiza onu gətirib yazıbdı, inkar cümlə olduğu üçün. Bəli, problem yoxdur. Uşaqlar, Naiza-nın yazandan sonra və yaxud da Noru yazandan sonra mənə verilən cümlənin sual və inkarını nə düzəldirsə, mən gətirib onu yazmalıyam. Məsələn, burada mənə verilən cümlə indiki bitmiş zamanda. Have + gəl felinin 3-cü forması. İndiki bitmiş zamanın sual və inkarı have düzəldir. Naiza Noru-dan sonra cümlənin sual və inkarı nə düzəldirsə, onu gətirib yazmalıyam. Amma burada mübtədanı gətirib yaz. Mübtəda Short answer bölməsi də həmişə sonda gəlir. A variantı artıcılıq pozulduğu üçün getdi. B variantında sool uşaqla təsdiq cümlədə istifadə olunur. Mənə verilən cümlədə never inkarlıq var axı. İnkar cümlədə sool olmaz. B variantı da getdi. C variantı düzgün cavabdır uşaqlar. Naizə inkardı. İnkara inkarına qarşılıq verdim. Mənə verilən cümlənin sual və inkarını have köməkçi felini düzəldir. Has gətirib yazıram. Margaret üçüncü şəxsin tək olduğu üçün hazır gətirib yazıram. Daha sonra mübtədana gətirib yazıram. Belə deyək ki, uşaqlar mübtədana vəzifəsində əvəzlikdə ola bilər, şəxsdə ola bilər. Yəni heç bir problem yoxdur. İsimdə ola bilər. D variantında da səhvdir uşaqlar. D variantında noru gətirib yazıram. Bəli, amma mənə verilən cümlə indiki bitmiş zamanda dursa, mən onun sual və inkarını have has-lə düzəltməliyəm. Had-lə düzəldə bilmərəm, çünki had keçmiş bitmiş zamanı sual və inkarını söylədir. D variantı da səhvdir. E variantında biz dedik ki, to təsdiq cümlə istifadə olunur. İnkar da mən to yaza bilmərəm. İnkar cümlədə cümlənin sonunda to istifadə olunmur. E variantı da səhvdir. Cavab oldu C variantı. 11-ci sual əvəzlik bölməsinə aid olan növbəti sualdır uşaqlar. Baxıram ki, nöqtələrdən sonra cəm isim var. Cəm isim varsa uşaqlar mən ora every yaza bilmərəm. Çünki everydən sonra gəlir sayla bilən tək isim. Baxın yazıram every üstə gəl sayla bilən tək amma buildings cəm isimdir axı. A variantı getdi. Daha sonra B variantında eee belə deyək ki uşaqlar B-də düzgün cavabdır. Onu anıqları da baxarıq. C variantında səhv nədir? Uşaqlar each of-dan sonra bəli, cəm isim gəlir. Amma each of-dan sonra cəm isim gəlməsinə baxmayaraq xəbər təkdə olmalıdır. Ümumiyyətlə one, each, everyone, isa, naiza bunlardan sonra gəlir of. Of-dan sonra cəm isim gəlir amma xəbər olur təkdə. Ichovun xəbəri təkdə idi, amma mənim xəbərim cəmdədir axı. Ver yox, boz olsaydı düz olardı. C variantı da getdi. Daha sonra uşaqlar D və E variantında bozla ol birinə tərəf uyğun gəlir. Amma ikinin tərəfə baxanda, axı azırdan sonra mütləq qaydada isim olmalıdı. Naizədən sonra mütləq qaydada isim olmalıdı. İkinincidə nöqtədə isim yoxdur axı baxın. İsim istifadə olunur mütləmici, ziyan, vermək, zərər vermək, zərər görmək mənasında istifadə olunur. İsim olmadığı üçün D və E variantları da getdi. Qaldı bir də nə B variantı. Some buildings were destroyed. Bir neçə binalar məhv edildi. And the others damage in the blast. Qalanları, belə deyək ki, qəsrəgə də, fırtınada nəyidir? zərər gördü. The aziz uşaqlar, əvvəlcə isim haqqında məlumat verirəmsə, the azizsə mən gətirib orada istifadə eləməliyəm. Some buildings were destroyed. Bəzi binalar məhv edildi. Aha, əvvəlcə isim haqqında məlumat verdim. Söhbət binalardan gedir. Digərləri, qalanları, nəyin qalanları, binaların qalanları. The others damage indi blast. Digərlər də fırtınada, seldə zərər gördü. Əvvəlcə isim haqqında məlumat verirəmsə, the others-dan istifadə olunur. Və the others-dan sonra isim gəlmir uşaqlar. Bunu da qeyd edeyim. Others-dır, the others-dır. Sonu s-lə bitənlərdən sonra isim istifadə olunmur. 12-ci sual. 12-ci sual uşaqlar, e, preposition bölməsinə aid olan bir sualdır. Bu, e, belediyyət ki, söz önləri bölməsində. 1-ci nümunədə to spend money on something. Uşaqlar bir tamamlıq düzdür. Nəyisə pul xərcləmək, kiməsə pul xərcləmək mənasında spend on ifadəsi istifadə olunur. Spend on. Nəyisə pul xərcləmək və ya kiməsə pul xərcləmək bir də problem yoxdur. 2-də spend money for something. Yəni dedik ki, kiməsə nəyisə pul xər demək mənasında on istifadə olunur. For smetlə istifadə olunmaz. 2-ci səfdir. 3-də waste time for something. Nəyisə görə vaxtımızı israf eləmək, nəyisə vaxtımızı israf etmək uşaqlar. Bu waste time on something-dir. For something yox. Nəyisə vaxtımızı israf eləmək waste time on something-dir. 3-də səhvdir. 4-də to borrow something from somebody Kimdən nə isə nəyisə borc almaq. Bəli, ifadəsi, "borrow something from somebody" to borrow from istifadə olunur. Nə isə borc almaq kimdən isə "from" dan mənasında "from"dan istifadə olunur. 4-də problem yoxdur. 5-də, yəni "üçün" düzgün variant uşaqlar 5-dir. Nə isə və ya uxt kiməsə pulunu israf etmək, "to waste money on something". 5-də problem yoxdur. 1, 4, 5, o da olur B variantı. 13-cü sualda uşaqlar 13-cü sualda belə deyək də bizdə deyir ki choose the correct modal verb. Düzgün modal feillər seçin. Aha. Əgər düzgün modal feili seçdirirsə uşaqlar, ilk növbədə mənim çıxacağım variant E variantı olmalıdır. Don't need nəyə görə? Əgər need-in sual və inkarını köməkçi fel düzəldirsə, burdakı kimi don't köməkçi fel düzəldir. Bu modal fel deyil. Modal fel kimi needin sual və inkarını özü düzəldir. D variantında olduğu kimi. Yəni o özünü artdırıb mən sual e, belə deyək ki, inkarı düzəldirəm. Don e, do köməkçi feili vasitəsilə. Biz e, needin sual və inkarını düzəldəcəksə, orada demək o modal fel deyil, əsas feldir. Amma biz də şərtdə modal fel soruşuruq axı. E variantı getdi. Daha sonra uşaqlar B variantında ought modal feili to ilə istifadə olunur. Yəni ought to-dur modal felin özü. To'suz onun işlənməsi səhvdir baxıram ki, ya nöqtələrdən sonra da tonu verməyib, ya da modal felin özündə də tonu verməyib. Deməli B variantı da səhvdir. Daha sonra A, D, C variantına qalanda, yəni belə bir ipucu verim sizə. Əsasən əksər testlərdə ödür, amma yəni yenə də cümləni tərcümə etsə daha faydalı olar sizin üçün. 2 inkar, 1 təsdiq qalanda, həmin o bir dənə təsdiqi götürə bilərəm. 2 təsdiq, 1 inkar qalanda o bir dənə inkarı götürə bilərəm və ya da üç təsdiq bir inkar qalıb, həmin bir dənə inkarı götürürəm. Hansında tək qalıbsa onu götürərəm. Burda da o şərt ödüyür. Amma yəni bu şərt uşaqlar 100% deyil də həmişə ödəməz. Tərcümələsəz daha yaxşı olar. Tərcümə eləyək. Policeman must wear uniforms. Polislər deyir öz formalarını geyinməlidirlər. Buna görə də hər kəs bilsin ki, onların kim olduğunu, onların kim olduğunu hər kəs bilməsi üçün onlar gələk forma geyinməlidirlər. Məsələn A variantında onlar forma geyinməməlidirlər. Buna görə də hər kəs bizdinki onlar kimdir? Olmur. D variantında polislərin forma giymə ehtiyacı yoxdur. Buna görə də hər kəs bizdinki onlar kimdir. Yenə də bu da uyğun olmur. Cavab olur C variantı. 14-cü nömrəli test tapşırığında uşaqlar kəmiyyət bildirən sözlər mövzusuna aid olan sualdır. Kəmiyyət bildirən sözlər də özündən sonra işlənən ismə görə fərqlənir. Əsaslı var ki, özündən sonra cəm isim tələb edir. Eləsi var ki, sayılabilən tək isim tələb eləyir. Eləsi var ki, sayılıl bilməyisən tələb eləyir. Məsələn, birinci nöqtədən sonra baxı, <coughs> üzr istəyirəm. Birinci nöqtədən sonra baxsam, countries cəm isimdir, düzdür uşaqlar? Cəm isim isə məsələn more-dan sonra da cəm isim gələr, some-dan sonra da cəm isim gələr, several-dan sonra da cəm isim gələr, a lot of-dan sonra da cəm isim gələr. Birinci tərəfdə hər bir variant ödür. Baxıram ikinci tərəfə. İkinci tərəfə keçəndə uşaqlar, ilk növbədə companies cəm isimdir. Cəm isimdirsə Cəm isimsə mən ondan onla elidl yaza bilmərəm çünki elidldan sonra sayılabilməyən isim gəlir. B variantı getdi. A variantında elotdan sonra uşaqlar ümumiyyət adı isim gəlmir. Elot zərfdir, zərf də hərəkəti təyin edir. İsmi təyin edə bilməz. Elotovdan sonra isim gələr. Elotdan sonra isim gəlmir. Bunu bir də nə qeyd eləyək. Daha sonra companys cəm isim olduğu üçün mən ora match də yaza bilmərəm çünki matchdan sonra gəlir sayılabilməyən isim. Amma companys cəm də da qaldı sə ilə də. D də də uşaqlar yadda saxlayın ki, onlydir. Justdır. Quitedır. Əgər bunlardan sonra biraz səliqəsiz oldu. Only, just, quite. Bunlardan sonra few-nu və ya həm də a little-ı istifadə edirsinizsə, o arada article mütləq şəkildə olmalıdır. Only few, just few, quite few only a little just a little quite a little o artikl mütləq şəkildə olmalıdı. Artikl yoxdusa o səhvdir. Necə ki D variantında baxın, only few-nu yazıbdı, amma artikl yazmıb. Baxın, onlar mütləq şəkildə artikl ilə istifadə olunmalıdı. D variantda səhvdir. Cavab oldu C variantı. Several-dan sonra cəm isim, countless cəmdə, more-dan sonra cəm isim də gələ bilər, sayıla bilməyəsin də gələ bilər. Components-də cəm isimdir. Cavab oldu C variantı. 15-ci sual. Bağlayıcı bölməsinə aid olan bir sualdır, uşaqlar 15-ci sual. 15-ci sualda bağlayıcını tapmağın ən gözəl yolu uşaqlar onun tərcümə eləməyidir. Bağlayıcını tapmağın ən gözəl yolu tərcümə eləməkdir. Məsələn burada <coughs> belə deyək ki you shouldn't play noisy games. Sən səsli küyllü oyunlar oynamamalsan. You are on a bus or a train, əgər avtobus və ya qatardasanssa There are a lot of people nearby. Çoxlu insanlar var. Baxın uşaqlar. Məsələn deyirəm ki, ikinci tərəfə bir dənə fikir versək, ikinci tərəfdə bağlayıcı əvəzlikdir. Bağlayıcı əvəzində ən gözəl yolu e, nöqtələrdən sonraki hissəyə sual verməkdir. There are a lot of people. Çoxlu insanlar var. Harada? Harada nədir? Where. Where desə uşaqlar, mən də hal being-i çıxaram, which-ə görə, she-ni çıxaram zətə görə, he-ni çıxaram which-ə görə. Qalır A ilə D. Ə, deyəsən uşaqlar tərcümənə uyğun gəlmir. You shouldn't play noisy games. Sən səsli küynlü oyunlar oynama malsan. Baxmayaraq ki sən avtobusdasansan və ya qatardasanssa, xaradakı çoxlu insanlar var. Birincisi zəo olan cümlədə uşaqlar zodu, alsodu, even zodu ziddiyyət olmalıdı. Yəni fikirlər bir-birinə əks olmalıdı. Məsələn deyirəm ki, oyunu yaxşı oynadıq, amma ki uduzduq. Yaxşı oynayan komanda normalda udmalıdı, amma bunlar udublar ziddiyyət var və ya xodda yağış yağırdı gəzirdim. Yağış yağanda niyə gəzim ki, ziddiyyət var. Ziddiyyət olan cümlələrdə biz zonu istifadə edirik, o zonu istifadə edirik. Amma burada ziddiyyət yoxdur axı. Baxın A variantına. If you are on a bus or train where there are a lot of people nearby, sən avtobusda, qatarda və ya xodda çoxlu insanların olduğu yerdə, haradakı çoxlu insanlar var. Səsli küynü oyunlar oynamamalısan. Əgər sən avtobusda və ya qatardasanssa, çoxlu insanların olduğu yerdəsənsə, oyun oynamaq olmaz. Cavab oldu A variantı. Uşaqlar mətnlə bağlı suallarla ə, davam eləyərək, qısacası mətn haqqında biraz məlumat verim sizə. Mətninə söhbət nədən gedir? Yəni bəzi insanlar düşünürlər ki, yəni, pul həqiqətən də xoşbəxtlik gətirir. Elə də fikirləşir ki, yəni pul böyük bir problemdir. Məsələn, insanların əksəriyyətinin çoxu, yəni bilirik ki, gündəlik 8-10 saat arası bunlar işdə vaxtını keçirirlər və bunun da əsas səbəbi kifayət qədər pul qazanmaqdır. Və belə deyim ki insanların deyil, düzdür, pul vacibdir, amma mən müəyyən yerlərdə o bizim xoşbəxtliyimizi məhdudlaşdırır, yəni xoşbəxtliyimizə əngəl olur. Təbii ki, heç kim yoxluq çində yaşamaq istəmir. Pul insana rahat bir həyat sürməyə kömək eləyir məsələn ən yaxşı təhsili bizim üçün və ya xodda belə deyək ki gələcəkdə inşallah ki uşaqlar üçün müəyyən bir təhsili, yaxşı bir təhsili üçün pula təbii ki ehtiyac var. Və ya xod da deyək ki ə, full mümkün olan şeyləri, bizim istədiyimiz, hansı ki arısında olduğumuz şeyləri bizə yaşamğa və ya xod da almağa deyim, əldə etməyə imkan verir. Bundan başqa nə edə bilərik? Yaxınlarımızın yaxın bildiklərimizin bizə ehtiyac duyduqları anda bizim diqqət mərkəzində olmağımıza pul yenə kömək edən amillərdən biridir. Bundan başqa deyə bilərkən yəni, ehtiyacımızdan daha çox pula sahib olmaq. Burada bir də nə bu cümləyə fikir verin çünki bu cümlə ilə əlaqəli bir test tapşırığı var. Uşaqlar 18-ci suala gələndə deyəcəm. Belə deyək ki, ehtiyacımızdan daha çox pula sahib olmaq, xoşbəxtliyi səviyyənizi pula sahib olmaq, xoşbəxtliyi səviyyəmizi artırmır. Yəni heələ bir ehtimal da yoxdur. Təbii ki, pul da müəyyən bir yerdə onun da çox olması narahatçılığa gətirib çıxaracaqdır. Bizim bacardığımız pulun belə müəyyən bir həddi var, hansı ki, özümüzdə xərclədiyimiz pulun müəyyən bir həddi var və o həddən çox aşırı istifadə etmək və ya da həddən aşağı düşmək müəyyən bir problemlərə gətirib çıxaracaq, çıxaracaqdır. Bu cümləyə fikir versək, uşaq deyir ki, in the pursuit of rich people rich people forget to appreciate the little joys making their lives worth living. Deyir ki, bəzən deyir, var dövlət ardınca insanlar, var dövlət ardınca gedirlər, var dövlət ardınca gedirlər və onun arxasında gedəndən, həyatda gedəndən sonra həyatdakı kiçik şeylərdən, yaşamğa dəyər kiçik şeylərdən zövq almağı onlar unuturlar. Var dövlət arxasında gedirlər. Bunun səbəbi olaraq həyatdakı kiçik şeylərdən neynillər zövq qalmaq undudurlar. Və sonda təbii ki, yəni ola bilsin ki, pul bəzi məqamlarda bizi ney deyək ki, belə deyək, xoşbəxt edə bilər. Amma təbii ki, bu yəni sona qədər davam etmir. Hər kəs pul qazanmalıdır. Hər kəs pul istəyir, yəni yaxşı bir həyat sürmək üçün, yoxsul olmamaq üçün pul istəyir. Amma təbii ki, doğru, həqiqi xoşbəxtlik də həqiqi xoşbəxtlik bizə pul gətirə bilməz və ə bundan başqa deyək ki, əsl xoşbəxtliyimiz də bizim mənəvi oyanışdan qaynaq qaynaqlanır, belə deyim. Bu mətinlə bağlı qısa məlumat idi uşaqlar. Baxaq mətinlə bağlı fikirlərə. İlk növbədə deyir ki, mətində deyir ki, one of the benefits having enough money is that kifayət qədər pula sahib olmağın faydalarından biri nə ola bilər? Yet it destroys your peace of mind. Sənin deyir rahat ya yaşamını sənədir hüzurunu məhv edir. Yəni bu dəxrli yoxdur. Pul bunu məhv edə bilməz. Enables you to lead a luxurious life. Sənə daha yaxşı həyat yaşama, daha lüks həyat yaşamağa şərait yaradır. Bəli uşaqlar düzgün cavab B variantıdır. C variantında səni deyir, ə, belə deyək də, yaxşı bir müalicədən ya da yaxşı bir davranışdan uzaq eləyir, uzaq tutur. Xeyr, bu da yəni mənfi 1 fikirdə D variantında xoşbəxtlik səviyyəmizi azaldır, əksinə, yəni elə insanlara bax ki, onda xoşbəxtlik səviyyəsini artıra bilər. E variantında da bizi kasıb həyat yaşama, kasıblıq içində yaşamğa məcbur edir. Təbii ki, bu da səhv variantdır. Düzgün cavab oldu B variantı. 17-də deyir ki, mətində işarələnmiş Z sözü hansı söz əvəz edir? Gəlin baxaq, Z sözü hansı sözü əvəz edibdi? Burda məsələn uşaqlar, Z sözü baxın burdadır deyir ki it helps to provide the best possible education for your children. Bu həmçinin yəni pul bizə öz uşaqlarımız üçün daha yaxşı həyat yaşamağa kömək edir. It ensures that your near and dear ones have access to medical attention whenever they need it. Deyir ki bu həmçinin sənin yaxınlarının və ya əzizlərinin pula ehtiyacı olanda və yaxud hər hansı bir şeyə ehtiyacı olanda sənin diqqət mərkəzində düşməyə və şərhət yaradır. Nə vaxt ki onların nəyəsə ehtiyacı olanda, kimin onların, yəni near and dear ones, yaxınlarının və ya əziz birilərin ehtiyacı olanda, onlar nə ehtiyacı olanda, they burada nəyə əvəz elədi? Near and dear əvəz elədi. Ona görə 17-ci sual olur A variantı. 18-ci sual şəxs olaraq kifayət qədər çaşdırıcı bir sualdı. Yəni bir-bir əslində belə deyək ki, burada 5 beş variantın beşi də o qara şəkildə verilmiş cümləyə uyğun gəlir. Lakin E variantı ən uyğun fikirdir ki, yəni sırf ordakı fikri deyir. Deyir ki, belə deyək ki, insanların, yəni varlıqların pulu istəmək arzusu, pulun arxasınca pulu izləmək arzusu onları həyatdakı kiçik şeylərdən zövq almağı məhrum edir, yəni unuddurur. Düzgün cavab oldu E variantı. Digər variantlara baxsaq, məsələn A variantında Deyir ki, striving to get the little joys of life makes people appreciate the rich making their last worth living. Deyir, həyatın kiçik sevinclərini qazanmağa can atmaq insanları insanları həyatlarını yaşamağa dəyər verən sərvətləri qiymətləndirməyə vadar edir. Yəni belə bir şey o qara ifadə olunmuş hissədə, yəni belə deyək də, orada belə bir ifadə olmur. Daha sonra B variantı deyir ki, sərvət arxasındakı insanlar həyatlarını dəyərləndirən kiçik şeylərdən ləzzət almağa davam edirlər. Xeyr, əksinə onlar kiçik şeyləri unudurlar. C variantında deyir, sərvət arxasında qaçan insanlar ə, həyatlar, həyatlarını rahatlaşdıran şeyləri qiymətləndirməyə dayandırılırlar. Dayandırırlar, dayandırırlar əksinə orada sırf unudurlar sözündən istifadə olunubdu. D variantında da deyir ki, pul arxasında qaçan insanlar, ə, belə deyək də, çoxluq pul qazanmağı istəyən insanlar onlara kiçik ləzzətlər verən şeyləri belə nşeylərdən belə deyək ki, lağeyt qalırlar. Yəni burada sıfır puldan getmir söhbət, çünki orada var dövlətdən gedir. Yəni var dövlət onda pul olmayada bilər. Yəni hər hansı bir belə deyək ki, dəyərli əşyadı ola bilər. Ümumiyyətlə hı, belə deyək də bu maşın da ola bilər, ev də ola bilər. Yəni sırf burada puldan söhbət getmədiyi üçün uşaqların əksəriyyəti dey ilə yarasına qalmışdı, amma orada sıfır, yəni pulu nə ilə muraxı? Var dövlət deyəndə o təkcə yəni, pul olmaya da bilər. Cavab oldu E variantı. 19-cu sualda deyir ki, e, belə deyək ki, hansı fikir deyr e, mətnə bağlı bizə verilən informasiya ilə əlaqələndirilə bilər. E, burada da uşaqlar düzgün cavab olur. Demək ki, E variantı. Deyir ki, you cannot satisfy your need without having enough money. Kifayət qədər pula sahib olmadan səndir öz ehtiyaclarını qarşılay bilməzsən də, öz ehtiyaclarla bağlı razı düşə bilməzsən. Düzgün cavab oldu E variantı. 20-ci sualda mətnlə əlaqəli düzgün fikirləri seçməyimiz istir uşaqlar. Birincisi deyir ki, məsələn deyir ki, money is closely connected with the spiritual awakening. Deyir ki, pul deyir birbaşa ə, belə deyək ki, mənəvi ə, mənəvi həyatla, yəni mənəvi, mənəviyyatla birbaşa əlaqəlidir. Xeyr, yəni bunun heç bir daxil yoxdur pula. İkide Money cannot buy happiness or peace of mind. Deyir pul xoşbəxtliyi və yaxud da huzuru satın ala bilməz. 2 də problem yoxdur. 3 də pul vacibdir, amma çoxlu pula sahib olmamaq, çoxlu pula daha çox sahib olmaq həmişə xoşbəxtlik gətirmir. Düzgün fikirdir. 4 də kifayət qədər pula sahib olmaq sənin ə, qohumlarını sənə qarşı ne, belə deyək ki, yaxşı bir davranışla təmin edir sənə qarşı. Bu da nisbətən düzgün fikirdir. Başda deyir ki, indiyə qədər deyir, nə kredit kartlarıdır, tədricən deyir, deyir kağız pulları və ə, belə deyə, hətta dəmir pulları əvəz edilir. Düzdür, belə bir şey var, amma söhbət burada mətinlə bağlı bir əlaqə, mətinlə bir əlaqəsi yoxdur axı bunun. Cavab oldu 2, 3, 4, B variantı. Bu mətinlə bağlı qısa cavablar idi uşaqlar. Sualların cavablarına keçəy görüm də açıq tipli suallara. 21-ci sualdır. Bizdən düzgün inkar cümləni istəyir inkar cümləsi deyir. İnkar cümləsi deyəndə biz ik növbədə nəyə baxmalıyıq? Ən birinci bilməli olduğumuz qayda odur ki, bir sadə cümlədə 2 inkar istifadə olunmaz. Bir sadə cümlənin hər sadə cümlənin özün inkarı olmalıdır. 1-ci testdə şuralar. Məsələn, əgər belə deyək ki, mistake isimdir. Əgər isimdən əvvəl bir təyin edici varsa, məsələn, burada a e article təyin edicidir. Təyin edici dilinə əvəzlik də əvəzlikdə ola bilər, işarə əvəzliyi də ola bilər, kəmiyyət bildirən sözdə ola bilər. Təyin edici varsa, biz cümlənin əvvəlindən otartıb cümləni inkarə çevirə bilərik. Cümlənin əvvəlindən otartıb cümləni inkarə çevirə bilərik. Necə ki burada deyir ki, e, balaca bir səf belə bu inşaatda görülmədi. Balaca bir səf belə bu inşaatda görülmədi. Birdə problem yoxdur. Nót artdırıram, cümləni inkarə çevirirəm. İkidə yenə eyni şəkildə uşaqlar. Burada students tələbələr isimdir all of ze onun təyin edicisidir. Təyin edici olduğu üçün yenə eyni şəkildə mən cümləni əvvəlin otartıb cümləni inkarə çevirə bilərəm. Tələbələrin hamısı öz tələffüzlərini inkişaf elətdirməyib. İkidə problem yoxdur. Daha sonra Daha sonra uşaqlar 3-cü bölmədə no en solution to such a question impressed me so much. Bir şey yadda saxlamışlar. No eni deyə bir ifadə yoxdur. No eni heç vaxt artırdırda gəlməz. O da nəyə görə? Enidəki eni ingislərl article kimi götürlər və no-dan sonra gələn ismin qarşısında article istifadə olunmur. No eni diye bir ardıcıllıq yoxdur. No eni bir cümlənin ayrı-ayrı yerlərində gələ bilər, amma ard-arda arda gələ bilməz. 3-də səhvdir. 4-də uşaqlar bir cümədə 3 dənə inkar var. Not bir inkar, doesn't iki inkar, nothing üç inkar. Bir sadə cümlədə ancaq bir dənə inkar ola bilər. 4-də səhvdir. Cavab oldu 1 2 22 nömrəli test tapşırığında passiv voice olan düzgün cümlələri ist ist istəyir. Uşaqlar passiv voice olan düzgün cümlələri istəyir. İlk növbədə nəyə fikir verək? Məsələn, 2-ci variantda yadda saxlayın ki, uşaqlar this is, that is və yoxda these were, these are də ola bilər. Those are bu tipli cümlələr, yəni bu ifadələ məchul edə istifadə olunmur. Baxın burada nə var? Were these. Sadəcə sual cümləsi olduğu üçün were atıb cümlənin əvvəlinə. These were. Bunu təsdiqə çevirəndə gəlib this were ardıcılığına çıxır, amma mən bilirəm ki, this were tipli cümlələr, this is that tipli cümlələr, there is there are tipli cümlələr məchul edə istifadə olunmur. Deməli ikinci variant səhvdir. 3-cü variantda uşaqlar 1000 1000 e, belə deyək ki to be felinin 3-cü zaman formasıdır. To be, was, were, been. Amma ki to be feili axı məchulədə istifadə olunmur. To be felidir, to be come felidir, to have felidir. Bu feillər məchulədə istifadə olunmur. Sən heçdir Türkiyədə olmusan, yəni burada məchulədən söhbət gedə bilməz. Məchulədə də işi görən bilinməməlidir. Məsələn, yemək yeyildi. Kim tərəfindən bilinmir yaqut da idman edildi. Kim edildi? Kim etdi idmanı? Bilinmir. Məhcunovun əsas qaydası budur ki, işi görən məhcul olmalıdı. Yəni olmamalıdı. 3-də səhvdir. 5-ci variant yenə 2-ci variantda olduğu kimi uşaqlar. These were, these are, those are tipli cümlələrdə məhcul adə istifadə olunmur. Həm buna görə 5-i çıxaram, həm də ki, yadda saxla ki, sual cümləsinin sonunda sifət varsa, məsələn, interesting, maraqlı necə? İşarə əvəzliyi, yiyəlik əvəzliyi, ismin yəlikalı daha doğrusu sifətdir. Bundan başqa yer zərfidir. Yiyəlik əvəzli müstəqil formasıdır. Bu tipli cümlələr məçhul növdə verilmir. Gördüyüsə dərhal səlisiz gedir. Cavab qaldı 1-dən 4-ə uşağı. 1-də the visitor was met at the station yəstidi. Deyir səyahətçi dünən stansiyada qarşılandı. Sadəcə keçmiş sadə zamanın məçhul növ formasıdır. Qarşılandı kim tərəfindən bilinmir. 1-də problem yoxdur. 4-də Match silk is exported to this country every year. Çoxlu ipək hər il bu ölkəyə ixrac edilir. Kim ixrac edir? İxrac edən ortada yoxdur. Deməli, cümlə məçhul növdədir. Həm də indiki sadə zamanın məçhul növüdür. Amis r üstəgəl f-nin üçüncü forması. Yəni məçhul növü variantları çıxandan sonra yerdə ə, biraz məsələn gərarsız qalırsızsa, onları təsdiq cümləyə çevirib siz rahat şəkildə istifadə edə bilərsiniz. Məsələn, the visitor was met. Qarşılandı. Stansiyada qarşılandı dünən. Və yaxud da most silk is exported. Məcnunovun ən tapılmasının ən rahat yolu to be üstəgəl feilin 3-cü forması artıqlığının ödəməsidir. Məsələn the visitor was met. Was to be-nin forması, met-də feilin 3-cü forması. Cavab oldu uşaqlar. Deməli 1-dən 4 burda. 23-cü sualda. 22-ci 23 sualda nəyə baxırıq? Uşaqlar bağlayıcı bölməsinə aid olan bir sualdır yenə. İk növbədə burada mən birinci tərcüməyə baxmalıyam. Daha sonra da belə deyək. Fikir verirsə isə bura mən məsələn V-nən vəli yazsam, V-nən vəil-dən sonra indiki davam edəcək, yaxud da keçmiş davam edici zaman gələ bilər. Baxıram ki, bura keçmiş davam edici zaman verilibdi. Mən əgər bura V-nən vəli yazsam, V-nən vəil-dən sonrakısı o hissə olur budaq cümlə. Budaq cümlə keçmiş davam edici zamanda olarsa, baş cümlə də keçmiş zamanda olmalıdır. Baş cümlə də mənim keçmiş zamanda. Tərcümə ilə baxaq. He was fined when he was walking in the forbidden area. Qadağan olunmuş ərazidə gəzərkən o cərimələndi. When də ödür. Eyni şəkildə while də deyəcək uşaqlar. He was fined while he was walking in the forbidden area. Qadağın olunmuş ərazidə gəzərkən o cərimələndi. Arkən, erkən 2 ilə 4 ötdü. When-in while-ı qoysan, when-dən while-dan sonra keçmiş davamlıq zaman gələ bilər. When-dən while-dan sonrakı isə budaq cümlədir. Bu da cümlə keçmiş davam edir zamanda olarsa, baş cümlə olmalıdı keçmişdən birində. Mən də gətirib bura keçmiş sadə zaman yazmışam. Daha sonra bir də uşaqlar burada olur 5-ci variant. He was fine. O gəlmələndi çünki o qadağın olmuş ərazidə gəzirdi. 5-də də problem yoxdur. Cavab oldu 2 4 5. Digər variantlara baxsaq, zo uşaqlar bayaq dediyimiz kimi ziddiyyət bildirən cümlələrdə olmalıdı. Baxmayaraq. Yəni cümlədə ziddiyyət yoxdur axı qadağın olmuş ərazidə gəzirdi. Buna görə də gəlmələndi. Yəni gəzsəm təbii ki, gəlmələnərəm. Burada ziddiyyət yoxdur. Və yaxud da ki so artıcılıq bildirməlidir so. Yəni deyirəm ki, məsələn deyirəm ki, belə deyək də mən e, maska taxmadım. Buna görə də gəlmələndim. So-nu burada istifadə eləy bilərəm. Amma burada artıcılıq yoxdur. O deyir, gəlmələndi. Buna görə də o ərazidə gəzirdi. O ərazidə gəzirdi, buna görə də gəlmələndi. hareketler ardıcıl şekilde baş vermelidir. Birinci gəzərəm, sonra gəlmələnərəm də düzdür. Ama burada yəni, fikirleri eksi yazdığı için, yani birinci e, belə de, son fikri yazdığı için ben burada so istifadə edə bilmirəm. 2, 4, 5. Daha sonra 24. sualda. Choose the correct variant, düzgün variantları seçin. Uşaqla bu yəni sırf tərcümə bağlı bir şeydir. Tərcümə tapşırığıdır bu. It is undeniable that making decisions in a hurry is always right. Danılmaz bir faktor ki, tələskənlik içində qərar vermək həmişə düzdür. Təbii ki, bu səhv fikirdir. Mən tələskənlik içində qərar verəndə və yaxud kimsə qərar verəndə bu, yəni yaxşı olmur. Bir getdi. It is always that wasting time gives us nothing useful. Açıq Açıq-aşkarıdır ki, vaxtı israf etmək bizə faydalı heç nə vermir. Bəli, vaxtımı israf etmək vaxtımızı israf etmək bizə faydalı heç nə verməz. İki də problem yoxdur. It is clear that it is clear to everyone that being self-confident before a big audience is courageous. Açıq-aşkardır ki, böyük hər kəsə aydındır ki, böyük, böyük bir auditoriya qarşısında özündən əmin olmaq cəsarət tələb eləyir. Bəli, böyük bir auditoriya qabağına çıxış etmək üçün cəsarət vacibdir ki, bizim çıxışımız yaxşı alınsın. Üç də problem yoxdur. 4 də açıq-aşkardır ki, ə, deyir ki, belə deyək də, başqalarını narahat etmək onları xoşbəxt edir. Təbii ki yox. Başqaları narahat etmək ə, onları xoşbəxt etmək əksinə onlara narışıqlıq gətirib çıxaracaq. 4 də səhv fikirdir. Cavab oldu 2, 3. Və nəhayət sonuncu sual şular. Definitionla bölməsinə aid olan bir sualdır. Söz verib sözün mənasını soruşur bizdən. Baxaq artificial uşaqlar süyni deməkdir. Yəni real olmayan, yəni həqiqi olmayan. Buna da olur D variantı. Yəni hər hansı bir şeyin kopyalanmış versiyası və yaxud da not real, yəni real olmayan. Burdan tapa bilərdik, biri olur D variantı. Available yəni mövcud uşaqlar, ortada olan bir şey, yəni aşkar olan bir şey, hansı ki mən onu ala bilərəm, əldə edə bilərəm, tapa bilərəm. 2 olur A variantı. Z you can get by or fine. Obviously uşaqlar açıq-aşkar deməkdir. Yəni çox aydın olan, hansı ki mən mənim üçün onu başa düşmək çox asandır. Görməkdir, başa düşməkdir çox asandır. Yəni bir şey çox açıq-aşkardırsa, hər hansı bir məsələ ola bilər. Mən məsələ çox açıq-aşkarsa mən onu başa düşə bilərəm. Və yaxud da görüntü təmizsə, çox açıqdırsa mən onu təmiz şəkildə görə bilərəm. 3-ə də olur C variantı. 1-ə olur D, 2-yə A çədə C variantı. Bu sonuncu sualdır uşaqlar. Hər birinizə uğurlar. İnşallah növbəti imtahanlarda görüşənədək. Sağ olun, hələlik.